bununla əlaqədar mən baş prokurorun müavini Rüstəm Usubova şikayət etmişəm onun qərarından. Bu günə qədər hələ Rüstəm Usubov tərəfindən mənim şikayətimə cavab verilmir. Eyni zamanda məndə olan məlumata görə bunlar digər təqsirləndirilən şəxs. Təqsirləndirilən şəxs Kamran Abbasovdan, Bankin ikisindən ərizə alıblar ki, deyək, mən istintak təqdim kanasında ona qanunsuz təzyiq göstərmişəm. Əbdülqar Sadıq Qayyumdan birləşdirmə zamanı. Yəni, burada hüquq pozuntusu kifayət qədər ciddidir. Həm iş materialları ilə tanış olun, sənədləri vermək istəyirlər. Çünki orada cinayətçi materiallarındakı sübutlarda kifayət qədər əsaslar var ki, Əbülfət Sadıqovun təqsirsizliyini sübut etsin. Həmin materialları verməkdən imkin edirlər. Nəzarət edici prosesal rəhbərliyi həyata keçirən prokurora da verdiyimiz şikayətə bu günə qədər cavab yoxdur. Hansı, halbuki cinayət prosesal qanunvericiliyin tələbinə görə deməli, 2 sutka ərzində, 48 saat ərzində bizim vəsadətə cavab verilməli idi. Bugünə qədər biz o vəsadətə cavabı ala bildik. Yəni, qanunvericilikdə olan bu pozuntunun aradan qaldırılması üçün indi mən baş prokurora da şikayət edəcəm. Bugün artıq Osman Məmmədovdan, Əsülkü Məmmədovdan birimiz durub, birimiz müdafiə edirik. Həmin vəsadətə cavab alınmasını xahiş edədim. Dedi ki, bugünə qədər bizə də daxil olunmuyor. Mən xahiş edədim ki, Respublika Baş Prokurorluğuna müraciət etsinlər və vəsadətin cavabı bizə verilsin. İşin mahiyyəti ondan ibarətdir ki, Əbülfət Sadıqov, deməli, həmin pulu banka ödənilibdir. Əbülfət Sadıqov tərəfindən deyil, başqa şəxs tərəfindən ödənilibdir. Həmin pul bankin əməkdaşına verilibdir və bankin əməkdaşı da həmin pulun müqabilində məktub veribdir. Həmin məktubda saxta məktub deyil, heç bir saxtalıq yoxdur. Sadəcə Əbülfət Sadıqovu tutmaq üçün rəy alınıb ki, məktub saxtadır. Məktub saxta deyil.